Noyabrın 11-də paytaxtımızda 9-cu Bakı Beynəlxalq Kitab Sərgisi təşkil olunacaq. Bununla bağlı keçirilən mətbuat konfransında sərgi ilə bağlı bir neçə məqama aydınlıq gətirilib. Qeyd edilib ki, ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan bu ilki sərgidə 11 ölkədən 31 xarici təşkilat, 131 yerli nəşriyyat, poliqrafiya və kitab sənəti ilə əlaqəli müəssisə iştirak edəcək. Bildirilib ki, 2019-cu il üzrə Booker mükafatının laureatı Coxa El Harsi kitab sərgisinin fəxri qonağı olacaq. Noyabrın 15-nə dək davam edəcək sərginin fəxri qonaq ölkəsi isə Rusiya Federasiyasıdır. Lazımdır ki, yəni sərginin saat sərgidə ümumilikdə 5 gün ərzində 220-dən çox tədbir olacaqdır ki, bunlar da biri-birindən maraqlı, istər uşaqlar üçün, istər gənclər üçün, istərsə də akademik mövzuda kitab sənayesinin subyektlərinin işgüzarlıq əlaqələrindən tutmuş konferanslara qədər təşkil olunacaqdır. Sürprizlərdən birini açıqlamaq istəyirəm ki, bu ilki deməli, gənclərin daha çox sevdiyi İskəndər Pala da bu il fəxri qonaqlar siyahısındadır.